Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Saatlar 18 tamamı göstərir və İctimai Televiziyada xəbər vaxtıdır. Əvvəlcə bəzi xəbər başlıqlarına qısaca nəzər salaq. Beynəlxalq donor təşkilatları böyük qayıdış proqramının icrasına yardım etmirlər. Prezident İlham Əliyev Əlcəzairdə beynəlxalq donor təşkilatlarının fəaliyyətsizliyindən danışdı. Hərbi hissələr həyəcan siqnalı ilə qaldırıldı. Azərbaycanın cənub sərhədlərinə yaxın ərazilərdə xüsusi təyinatlı qüvvələrin təlimi başladı. İsraildə növbədən kənar parlament seçkilərinin ilkin nəticələri açıqlandı. İndi isə daha ətraflı. Bəzi hallarda BMT Təhlükəsizlik Şurasının qətnamələri bir neçə gün ərzində icra olunur. Amma bizə gəldikdə bu qətnamələr 30 il ərzində kağız üzərində qaldı. Biz BMT Nizamnaməsinin 51-ci maddəsində nəzərdə tutulmuş özünü müdafiə hüququndan istifadə edərək ərazilərimizi güc yolu ilə azad etdik. Ermənistan kapitulyasiya etməyə məcbur oldu. Bunu Prezident İlham Əliyev Əlcəzairdə Ərəb Dövlətləri Liqasının 31-ci zirvə toplantısında çıxış edərkən deyib. Münaqişələrə yanaşmalarda ikili standartlardan danışan dövlət başçısı bugün böyük qayıdış proqramının icrası zamanı beynəlxalq donor təşkilatlarının bu işdə bizə yardım etmədiklərinə də diqqət çəkib. Döyüş hazırlığı planına əsasən Azərbaycanın cənub sərhədlərinə yaxın ərazilərdə xüsusi təyinatlı qüvvələrin hərbi hissələrinin təlimi başlayıb. Xüsusi təyinatlı qüvvələrin komandanı general-leytenant Hikmət Mirzəyevin rəhbərliyi ilə keçirilən təlimin planına əsasən hərbi hissələr həyəcan siqnalı ilə qaldırılıb. Komandirlərin məruzələri dinlənilib və tapşırıqlar dəqiqləşdirilib. Hərbi hava qüvvələrinin raket və artilleriya qurşunlarının təlimə cəlb olunan hissə və bölmələri müvafiq olaraq təyin edilmiş aerodromlara və rayonlara cəmləşdirilib. Digər qurşun növləri ilə qarşılıqlı fəaliyyət təşkil edilib. Təlim çərçivəsində xüsusi təyinatlı bölmələrin müəyyən xüsusi hazırlıqları üzrə ayrıca yoxlamalar keçirilir. Şuşa dağların başında salınmış bir qaladır. Bu şəhərin öz ruhu var. Bəlkə də əhatə olunduğu təbiət mənzərələrindəndir ki, burada yaşayan insanların hər birində söz, musiqi, incəsənət, sənətkarlıq istedadı var. Bu kiçik şəhərdə dünyaca məşhur insanlar yetişib. Şuşa həm də şəhər planlanması və memarlığı ilə də maraqlı şəhərdir. Şuşanın məşhur məhəllələrindən biri haqda danışacağıq sizə. Bu hansı məhəllədir? Sıradakı reportajdan biləcəksiniz. Bugün ölkə başçısının sərəncamı Heydər Əliyevonun dəstəyi ilə Mirdinli məhəlləsi Sadıqcanın evi və Şirin Su hamamında əsaslı bərpa işləri aparılır. 17-18-ci əsrlərdə Şuşada 17 məhəllə mövcud idi. Onlardan 9-u aşağı, 8-i isə yuxarı məhəllə idi. Hazırda dayandığımız Mirdinli məhəlləsi də yuxarı məhəllələrdən biri hesab olunur. Şəhərin mərkəzi hissəsində yerləşən bu məhəllə 18-ci əsrin sonlarından salınıb. Vaxtı ilə burada bir-birindən əzəmətli mülklər yerləşib. Məhəllə cəmatı əsasən mahal və oba sakinləri olub. Dövrünün tanınmış şəxsiyyətlərindən bir neçəsi də elə Mirdinli məhəlləsində yaşayırdı. Onlardan xanəndə Əbdülbaqi Zülalov və tarzən Sadıqcanı misal göstərmək olar. Qarşısında dayandığımız bu ev isə Sadıqcanın evidir. Hansı ki, bu ev 19-cu əsr memarlıq abidəsi hesab olunur. Amma təəssüf ki, bir çox memarlıq abidələrimiz kimi musiqiçinin evi də Şuşa işğalda olduğu müddətdə düşmən tərəfindən dağıdılıb. Şuşanın digər məhəllələri kimi Mirdinlidə də məscid, bulaq, kiçik meydan və hamam olub. Qarşısında dayandığım Şirin Su hamamı Xan qızı Natavan tərəfindən Mirdinli məhəlləsinin Bazarbaşı adlanan hissəsində inşa etdirilmişdir. Bu hamam Şuşanın sayca 17-ci hamamı idi. Lakin şəhərin sayca 10-cu və 11-ci hamamları da məhz Mirdinli məhəlləsində yerləşirdi. Dağıdılan mülklərə baxanda şəhərin o vaxtki əzəmətini təsvir etmək çətin deyil. Bəlkə də düşmən içərisində yaşamağa cəsarət etmədiyindən bu malikanələri dağıtmaqla təsəlli tapıb. Amma bir şey unudublar ki, onların olmayan Şuşanın öz sahibləri bir gün qayıdacaq və silməyə cəhd etdikləri tarixi yenidən yazacaqlar. Aysən Ələkbərova, Tahirə Teymurqızı, Ramin Mehdi, İTV Xəbər, Şuşa.
Davam edirik. Oktyabrın 31-i baş tutmuş görüş zamanı Ermənistan Rusiya sülh məramlılarının Qarabağdakı mandatının uzadılması barədə qərar qəbul etmək təklifi ilə çıxış edib. Lakin təklif qəbul edilməyib. Bunu Ermənistanın başnaziri Nikol Paşinyan parlamentdə büdcə müzakirəsi ilə bağlı çıxışı zamanı söyləyib. Ermənistanın başnaziri həmçinin Soçi görüşünün nəticələrindən də danışıb. Biz mandatın qeyri-müəyyən 5-20 il müddətinə uzadılmasını təklif etdik. Bu təklif qəbul olunmasa da, mən fikrimcə məsələ gündəliyə salınıb. Amma diqqətinizə çatdırmaq istəyirəm ki, üç tərəfli bəyanata əsasən, Qarabağda sülh məramlıların mövcudluğu avtomatik olaraq uzadılır. Yəni, müddətin bitməsinə 6 ay qalmış tərəflərdən biri etiraz edərsə, uzadılmaya bilər. Görüş zamanı sülh gündəliyinin həyata keçirilməsi istiqamətində addım atıldığını deyə bilmək mümkündürmü? Bir mənalı şəkildə deyə bilərəm ki, hə, çünki faydalı və vacib görüş idi. Hesab edirəm ki, biz beynəlxalq platformalarda Ermənistanla Azərbaycan arasında sərhəd olduğunu bəyan edə bildik və bu fakt 1991-ci ildə Almatada qəbul edilmiş bəyannamədə öz əksini tapıb. Kiyevə atılan raket zərbələri nəticəsində yaranan işıq və su problemləri tədricən aradan qaldırılır. Lakin ölkənin 9 regionunda enerji təchizatında problemlər yaşanır. Bu səbəbdən Avropa İttifaqı Ukraynaya 25,5 milyon avro dəyərində əlavə vəsait ayırıb. Rusiya ordusunun Ukraynanın paytaxtı Kiyevə indirdiyi növbəti raket zərbəsi nəticəsində paytaxta elektrik enerjisi və su təchizatı dayandırılıb. Hazırda təchizat qismən bərpa edilsə də, bəzi yerlərdə işıqların kəsilməsi davam edəcək. Bu barədə Kiyevin meri Vitali Kliçko bildirib. Qeyd edək ki, Kiyevə atılan raket zərbələri paytaxtın infrastruktur obyektlərinə hədəf seçib. Nəticədə 350 min ev işıqsız, şəhər sakinlərinin 80% susuz qalıb. Ukrayna prezidenti Vladimir Zelenski də növbəti video müraciətində bu məsələyə toxunub. Ukraynanın bütün yerlərində su təchizatı artıq bərpa olunub. Bəzi yerlərdə artıq enerji təchizatı da bərpa edilib. Lakin Ukraynanın 9 regionunda enerji sisteminin bərpası hələ də davam edir. Yerli hakimiyyət orqanları bu problemi aradan qaldırmaq üçün hər şey edir. Biz bu qış xalqımızı enerji və istilik sistemi ilə təmin etmək üçün hər şey edəcəyik. Amma anlamalıyıq ki, Rusiya normal həyatın məhv edilməsi məqsədilə əlindən gələn edəcək. Qeyd edək ki, Rusiya Müdafiə Nazirliyi hərbi komanda məntəqələrinə, eləcə də Ukraynadakı enerji obyektlərinə zərbələr indirdiyini təsdiqləyib. Bu arada Avropa İttifaqı Ukraynanın enerji sistemi üçün əlavə vəsait ayırıb. Ukraynada enerji sisteminin qorunması məqsədilə ayrılan 25,5 milyon avrodan əlavə bu ölkəyə milyonlarla avro dəyərində enerji avadanlıqları da verilib. Zeynəb Fərəcizadə, ATV Xəbər. Bugündən taxıl dəhlizinin fəaliyyəti tam bərpa olunub. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan məlumat verib. Sayın Putin'lə dün yaptığımız görüşmə üzərinə Rusya Savunma Bakanı Sayın Şoygu, Milli Savunma Bakanımız Hulusi Akar'ı arayarak bugün saat 12'den itibaren tahıl sevkiyatının eskiden planlandığı gibi devam edeceğini bildirdi. 1960-cı illərin ortalarından 1980-ci illərə qədər Almaniyanın qərb hissəsində təxminən 2000 bunker tikilib. 2007-ci ildə təhlükəsizlik səbəbindən Almaniya hökuməti bunkerlərin əksəriyyətini bağlayıb. Lakin Rusiya-Ukrayna müharibəsinin başlaması ilə hökumət qalan bunkerlərə hələlik toxunmamaq qərarına gəlib. Bu arada ölkədə bunkerlərə tələbat artıb. İlk baxışda adi görünən bu metro stansiyasında xüsusi tikilmiş bunker. Dar dəhlizlər bunkerin kiçik olması qənaəti yaratsa da, burada 2360-dan çox insan sığınacaq tapa bilər. İnsanlar buranı nüvə zərbəsindən sığınacaq yeri adlandırır. Lakin bura mülki müdafiə obyektidir. Nüvə sığınacağı birbaşa zərbədən müdafiə edə bilər. Mülki müdafiə obyekti isə bunun üçün yararsızdır. Həmçinin insanlar burada yalnız 2 həftə yaşaya bilər. Həmin bunker 1979-cu ildə soyuq müharibənin qızğın vaxtında inşa edilib. Nüvə hücumu zamanı burada yaşayış üçün zəruri olan hər şey nəzərə alınıb. Burada yemək bişirmək olmaz.
Nüvə silahından istifadə olunacağı təqdirdə sakinlərə soyuq yeməklər veriləcəkdi. Qida bu qapıdakı pəncərədən verilməli idi. Burada insanlar üçün onlarla çarpayı quraşdırılıb. Xəstəxana palatasında ilkin tibbi yardım göstərmək üçün bütün ləvazimatlar var. Ancaq bunkerdə su və qida ehtiyatları məhduddur. Soyuq müharibənin başa çatması fonunda dünyada təhlükəsizliyə təhdidlər azaldı və bu yer muzeyə çevrildi. Lakin hazırda təhlükə tam sovuşmayıb. Bunkerlərin və sığınacaqların tikintisində ixtisaslaşan şirkətin tərəfdaşı Mark Schmidtken onların məhsullarına tələbatı artdığını deyir. Bundan əvvəl sayımıza 100-dən 300-ə qədər baxış olub. Fevralın 25-i səhər saatlarında bizə 10 mindən çox müraciət daxil olub. Ukraynada döyüşlər başlayandan bir neçə saniyədən bir bizə zənglər gəlirdi. Tələbatın niyə bu qədər yüksək olduğunu tezliklə anladıq. Bu il sifarişləri sayı dəfələrlə artıb. Rusiya-Ukrayna müharibəsi başladıqdan sonra dünyada nüvə silahından istifadə təhlükəsi də yüksəkdir. Bir çox insanlar buna əhəmiyyət verməsələr də, digərləri potensial təhlükədən sığortalanmaq qərarına gəldilər. İsrailin sabiq başnaziri Benyamin Netanyahu yenidən bu postu tutmağa çox yaxındır. Ölkədə keçirilən növbədən kənar seçkilərin ilkin nəticələri bunu deməyə əsas verir. Bəs Netanyahu'nun yenidən hakimiyyətə gəlişi nəvəd edir? Ətraflı sıradakı sujətdə. Xalq fərqli bir yol istəyir. Onlar təhlükəsizlik istəyirlər, onlar güc istəyirlər, dəyiqlik. Bunu İsrailin sabiq başnaziri Benyamin Netanyahu'nun dönüş nitqi də adlandırmaq olar. Bu çıxışı növbədən kənar parlament seçkilərinin ilkin nəticələrinin məlum olmasından dərhal sonra edən Netanyahu çox böyük qələbənin astanasında olduqlarını bildirib. Exit polların nəticələrinə əsasən seçkidə ex-hökumət başçısının lideri olduğu sağ blok öndədir. Netanyahu'nun mühafizəkar Likud partiyası və onun dini və ifrat sağçı müttəfiqləri Knesetdə 62 yer qazana və hökumət koalisiyasını formalaşdıra bilər. Onun əsas rəqibi olan hazırki hökumət başçısı Yair Lapid və onun mərkəzçi blokunun isə 54 mandat əldə edəcəyi proqnozlaşdırılır. Lapid yekun hesablamaya qədər gözləyəcəklərini bildirib. Son zərif hesablanana qədər heç nə bitməyib və bağlanmayıb. Son məlumatları səbrlə gözləyirik, səbrimiz olmasa belə. Vətəndaşlar da fərqli düşüncədədir. Mən nəticələrdən məmnunam. Ümid edirəm ki, 4 il ərzində güclü hökumətimiz ola bilər. Şəxsən mən Likudu bəyənmirəm, amma bu demokratiyadır. Ekspertlər hesab edir ki, ilkin nəticələr İsrail elektoratında sağa doğru dəyişmənin davam etdiyinə, Fələstinlilərlə sülhə olan ümidlərin azalacağına və Biden administrasiyası ilə gərginliyin artacağına işarə edir. Hələlik isə Netanyahu səsvermənin rəsmi nəticələrini gözləməli olacaq. Ölkə prezidenti də yalnız bundan sonra yeni hökumətin formalaşdırılması üçün mandat verəcək. Dayanıqlı İnkişaf 2022 hesabatında Azərbaycan 2021-ci illə müqayisədə 5 pillə irəliyib və mümkün 100 baldan 73,5 bal toplayaraq 163 ölkə arasında 50-ci pillədə qərarlaşıb. Bu barədə İqtisadiyyat Nazirinin müavini Sahib Məmmədov Azərbaycanda Yaşıl Transformasiya adlı konfransda məlumat verib. Nazir müavini Azərbaycanın bu göstərici ilə Cənubi Qafqaz regionunda liderliyi mövqeyini qoruyub saxladığını bildirib. Həmçinin vurğulanıb ki, dayanıqlı iqtisadiyyatın əsas prinsipləri iqlim dəyişikliyi ilə mübarizə, təbii resursların səmərəli istifadəsi və biomüxtəlifliyin qorunmasıdır. Azərbaycanın isə bu mövzuda bəlli hədəfləri var. Növbəti orta müddətli dövrdə sulantıların təkrar emalı prosesinin əhatə dairəsinin 20%-ə çatdırılması, o cümlədən regionlarda 10% təşkil etməsi, sulantıların çeşidlənməsi, emalı və təkrar istifadəsi sisteminin təkmilləşdirilməsi yolu ilə ehtiyatlara qənaət və bərpa edilməsi potensialının artırılması kimi hədəflər də qoyulmuşdur. Qeyd edim ki, Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlərə uyğun olaraq təsdiq olunmuş 2022-2026-cı illərdə sosial-iqtisadi inkişaf strategiyası da dayanıqlı inkişaf məqsədlərinin məqsəd və hədəflərinə inteqrasiya edilmişdir.
Bakıda beynəlxalq tələbələrin qiymətləndirilməsi proqramının idarə heyətinin 54-cü görüşü keçirilir. Tədbirdə dünyanın 46 ölkəsindən 70-dən çox təhsil eksperti iştirak edir. Pandemiyadan sonra ilk dəfə hibrid formada keçirilən tədbirdə qiymətləndirmə sahəsindəki mövcud problemlər müzakirə olunub. Qeyd edək ki, iclas 4 noyabra qədər davam edəcək. Tədbirdə iştirak edən deməli, mütəxəssislərin iştirakı ilə biz üç dəfə olaraq, yəni deyərdim ki, qiymətləndirmə sahəsində nazirlik olaraq təbii ki, üç dəfə nəzərdə tuturam. Bu geniş miqyasda və müxtəlif təcrübələri özündə birləşdirən bir fikir mübadiləsi, diskussiya tədbiri keçirdirik. İnanıram ki, bu yəni məhz qiymətləndirmənin mahiyyətini başa düşmək, müxtəlif ölkələrdə baş verən müsbət təcrübələr, onların hal-hazırda həyata keçirdiyi dövlət siyasəti ilə bağlı məlumatlanma baxımından kifayət qədər faydalı olacağını inanıram. Səbail rayonunda vətən uğrunda canlarından keçən 91 şəhidin fotogürşəsi əks olunan Şəhidlər abidə kompleksinin açılışı olub. Rayon sakinləri, şəhid ailəsi üzvləri, qazilər əllərində 3 rəngli Azərbaycan bayrağı tədbirə qatılıblar. Öncə vətən övladlarının xatirəsi bir dəqiqəli sükutla yad edilib. Daha sonra məlumat verilib ki, Badandar qəsəbəsi Seymur Məmmədov küçəsində yerləşən abidə kompleksi 8,5 metr hündürlüyündə təbii mərmərdə inşa olunub. Qeyd edək ki, abidə kompleksi şəhid ailələrinin təklif və müraciətləri nəzərə alınaraq inşa olunub. Bugün onun da adını daşıdığı küçədən danışıram. Bu ər oğulların, bu igid oğulların sayəsində çox şükür torpaqlar azad oldu. Vətən bütövlüyünə qarşıdı. Şükürlər olsun ki, mən Şəhidlər xiyabanına gedib oğluma xəbər verdim ki, gözün aydın olsun. Qoruduğun torpaqlar artıq azaddır. Hələ abidədə tamamlama işləri aparılan bir devirdə paytaxt sakinlərinin, eyni zamanda şəhərimizin qonaqlarının, məktəblilərin və xüsusilə də yeni ailə quran cütlüklərin ziyarət yerinə çevrilmişdir. Abidəni ziyarət edən insanlarımız üçün, yəni rahat şəkildə ziyarət etmələri üçün eyni zamanda kiçik bir park salınmışdır ki və yenidən qurma işləri aparılmışdır. İşıq dirəkləri, oturacaqlar quraşdırılmışdır ki, rahat şəkildə ziyarət edən insanlar burada istirahət edə bilsinlər. Və sonda bəstələdiyi mahnılarda bəzən bir ümid, bəzən göz yaşı var. Bugün Azərbaycanın xalq artisti görkəmli bəstəkar Emin Sabitoğlunun anadan olmasından 85 il ötür. Bu münasibətlə Mədəniyyət Nazirliyinin nümayəndələri, Mədəniyyət və İncəsənət xadimləri və ailə üzvləri Fəxri Xiyabanda görkəmli bəstəkarın məzarını ziyarət edib, məzarı üzərinə güllər qoyublar. O qədər kövrəy adam idi, amma o qədər ciddi adam idi Emin müəllim. Hər kəsdən onu... Emin Sabitoğlu xalqına, vətəninə son dərəcə bağlı olan bir insan idi. Mən bilirəm ki, onun musiqisini sevənlər çoxdur, dinləyənlər çoxdur. Bu mənə çox sevindirir. İncəsənət xadiminin əsərləri yaşayanda bu deməkdir ki, o özü də yaşayır. Cismən bizimlə olmasa da, lakin onun yaradıcılığı hələ də xalq tərəfindən sevilir və hər bir bəstəkar üçün yəqin ki, bu ən böyük qiymətdir. Nə xoş mənə ki, mən Emin müəllimdən dərs almışam. Demək, konservatoriyada oxuduğum illərdə Emin müəllim bizə aranjorovkadan dərs deyib. Amma Emin Sabitoğlu o qədər gözəl müəllim idi ki, o eyni zamanda bizə bir-bir başa salırdı nəyi necə etmək. Məsəl üçün bir melodiya verirdi, bunu aranjman etmək üçün nə inəmək lazımdır, nədən istifadə etmək lazımdır. Ruhu şad olsun deyirəm. Bu saata bu qədər. Hadisələrin inkişafını İTV Xəbərin saat 21 buraxılışında izləyə bilərsiniz.